Demek bir nəfər kardeşim, yani zahirən Müslüman saqqalı falan onun kardeşinde alın namaz kılmır. Ama ona əxir deyir, salam aleykum deyir, ama namaz kılmır. Səbəb de onu getirir ki, biz etiqadı belli olmayan adamın arkasında namaz kılmırıq. Bu məşəriyyətdə böyle bir qayda var mı? Necə təyin edir ki etiqadı? Bak şimdi. Şübhə var, deyir, ona göre ehtiyat edirəm. Bilmirəm ki etiqadın nədir. Yani bu, belə insanlar var. Lakin biz deyirik bu əhl-i sünnə yolu deyil. Əhl-i sünnə vəl cəma'a, sələf-i salihin ehtiqadında belə şey yoxdur yani. Məsələn, sən təsəvvür elə, gedmirsən, Misirdəsin. Ha? Qahirə şəhərində. Girmirsən, meçidə namaz qılmaq istəyirsən. Sən bilmirsən bunun ehtiqadını, yox. Nə bilirsən kimdir? Birinci dəfə düşünsən burada, meçiddir, imamdır. Ha? Nə deyir? Ehtiqadı bilmeyen imamı, sən bilmirsən, tanımırsan axı şəxsən. Nə bilirsən? Sən neyiniz isən? Gedirsən, salam qardaşım, neyiniz isən? Hansı etiqad üzərindəsən? Bir buramsı xəbər verirsən, mən buyam, buyam. Hə, qan eləsə, hə, oldu, mən sənə diyanım arxasında. Qan eləmədi, sağ ol. Sən hansı imamın arxasında diyanırsan, belə eləyəcəksən? Bu yol budur, yəni bu, sən bunu demək istəyirsən. Məsələn, getdin Türkiyə, İstanbuldasan. Hə? Meçidlerdir, her yer meçidlerdir, məhəllələrdir. Heç birinin arxasında namaz qılmırsan, evde namaz qılırsan. Niyə? İmamlarını tanımıram, etiqadını bilmirəm, Allah bilir hansı etiqad sahibidir. Məfhum budur axı, bu demək istəyir. Bu nədir bu? Bu dindir. Hansı? Bir nəfər imam gətir. Bir dənə dəlil gətir. Belə elə. Yaxı gedmirsən, bunu saxlayaq, Mədinədəsən. Mədinədə. Məhəllə meçidləri var. Məsələn, harama gedə bilmədin. Meçiddəsən. Düşdün aşağı meçiddə. İmamdır. Diyanazası qılacaqsan, deyirsən, hə, Mədinə dora. Hə, Mədinə dora deyilən bir şey yoxdur, qardaşım. Mədinə kişinin etiqadı deyil. Məkkədəsən. Məkkə, ora Məkkədir. Bildim, ora Məkkədir. Bu söz bizim dərdimiz bu deyil ki, Məkkədəsən. Məsələn, Məkkə, Mədinə, İstanbul, Misir söhbət eləmirik ki, biz şəxsin etiqadını deyirik, yox. Deməli, sən Məkkədə də, sən Sudeysin etiqadını bilirsən, Şureymin etiqadını bilirsən, Məkkə imamlarını. Nə bilim, Hüzeyfinin Mədinədə etiqadını bilirsən, haçan söhbət eləmirsən ki? Adını işitmirsən, qari kimi yox, Quran oxuyan kimi. Nə bilirsən, etiqaddadır? Bəlkə elə müxalifsən, etiqadı var. Deməli, sən qıf, bu xarici etiqadıdır. Xarici etiqadın nə deməkdir? Xavaricə qədəsidir. Nə, bu mən əlavə. Soruşdum, nə deməlidir ki, qanun olsun, qanun olasan? Nə deyəndən sonra, nə deyəndən sonra deyəsən ki, diyanım arxasında, nə deməlidir? Maraqlıdır mənə. Tövbe şərh eləməlidir deyil. Yəni, tövbe kitabını şərh eləmədim, salam, sən arxasında namaz qılmaq olmaz. Yəni, mənim maraqlıdır yəni. O deyirək soruşmalısan. Yəni, ehtiqadını biləndən sonra diyanım arxasında. Ehtiqadını, nə deməlidir ehtiqadı? Sən kimin ehtiqadını bilirsən ki? Deməli, əslində düzdür, qardaş düzdür, belə insanlar var. Evdə öz aralarında cəmaat namaz qılırlar, vəssalam. Hamısı tanıyır axı, bir-birilərini tanıyırlar, yəni. Öz qurğularıdır, necə deyirlər. Bu diyanır imam, biz tanıyırıq imamı. Hə, bu salam diyanır. Ona görə də, vallahi düzdür, axı. Eşitmişsiniz, məscidə yetməyənlər. Hə, məscidə yetməyənlər. Məscidə nə gəlmirsən ki, Allahın evidir? İmam tanımıram. İmam tanımıram yani. İmamı tanımıram. Kim tanıyır ki? Hansı imamı tanıyırsan ki sən? Ama her şeyden başlamışsın. Hə? Birinci ət idi, sonra başka şeyler çevrildi. Bunlar hamısı, bunlar şeytanın, iblisin, xaricilərə oyunudur. Bu sələfi, salihin yolu deyil yani. Hansı? Kimi görsədə bilər, yani kim deyə bilərsən? Sən kim, bak, kimi misal çəkə bilərsən ki? Neçə ildir kitablara baxırıq, neçə ildir. Alimlər, hamısı, belə şey yoxdur. Bizdə yoxdur, yəni, haradadır bu, yəni? Kimi deyil? Yəni, bunlara görə özləridir. Mən bir adam tanıyıram. Təsəvvür elə, bunlar burada, bunlar 7-8 nəfərdirlər. Bir evdə yığışırlar. Bunlar, deyirlər ki, Azərbaycanda bizik. 7-8 nəfər müsəlman var, bizik, yəni. Bizdən başqa müsəlman yoxdur, yəni, deyir. Yəni, bizdən başqa buradan çıxanda, evdə, məsələn, evdə də, başqasına salam vermək olmaz, yəni, şafirə salam vermirlər axı. Salam verilmir. Yəni, bu da aqibəti, bu gözləri, bu gözləyir səni. Nəyin dalınca gedmirsən, dindir, qaydadır, elmdir. Nədir bu?
nəfsin payıdır və salam. Başqa şey yox. Elmdir bu. Nə elmdir? Nəyin üzərində qurdun ki? Məsələlər, qardaşım, qurulur. Məsələlər qurulur, bina edilir. İki şey. İki şeylə. Bir elm üzərində, iki nəfs, hava üzərində. Hava üzərində. Yəni, sən, mən səninlə ət almıram, tanımıram. Tanımaq üçün neyini məlisən ki, nə qədər söhbət eləyək? Və gəl, oturdun. Məsələn, indi deyək də imam namaz qılmır, oturaq, nə qədər oturacaqsın? Sən 5 dəqiqə necə tanıyacaqsan ki məni? Nəyi soruşacaqsan, maraqlıdır. Bir dəfə birindən yeri gəlmiş şeyini söhbət eləyirəm. Birindən söhbət eləyirəm, bu da soruşur. Yəni, soruşanlardandır yəni. Gedib imamın arxasında durduğu imamın əqidəsini soruşanlardandır. Yəni, qardaş deyən kimi yəni, yadıma düşdü deyirəm. Dürüm, nəyə soruşacaqsa, nəyə soruşur səncə? Səncə nəyə soruşur? Sən demə. Yox, qardaşım. Prezidenti nə görürsən? Prezidenti nə görürsən deyir, hakimi yəni. Kafir görürsənsə, arxamda namaz qılmıram. Kafir görürsənsə, qılıram namaz, sən tağut inkar eləyənlərdənsən, maşallah. Müsəlman görürsən, murciyəsən deyir, tağutun əsgərisən deyir, sən arxanda namaz qılmırıq. Bu səncə, bunun dərdi budur, yəni. Qövmün dərdi var. Qövmün dərdi var, əmin. Yəni, mən bunu soruşmuşam, yəni. Budur, yəni, bunu deyir, yəni. Cavab budur, təsəvvələ 90% bunu deyir. Başqa nə deyəcək, nə var ki orada? Hansı sələf imamı, əhlüsünün ehtiqadında olan, bir nümunə çək, bir adam adı çək yəni. Kimi deyim sənə, imamların kitabları göz qabağındadır. Əqidə göz qabağında, kitablar əqidə üzrə, kitablar yazıb göz qabağında. Hansı belə rəftar edib? Sizdən biri biz gedəndə, bir hədis gətir, Peyğəmbər sallallahu aleyhi və sələm desin ki, sizdən biri biz bir qıraq yerə gedəndə, sahabələr çıxırdılar, gedirdilər döyüşlərə filan, göndərin səfərə, imam olanda arxasında namaz qılmasın, soruşsun ehtiqadını. Rəyin gənələsin. Kim deyib buna? Hansı imamdan eşitmirsən bunu? Bu xarici etiqadıdır bu. Bu bidətdir. Dərdir, bidətdir bu. Bu bidətdir, muhdəs fiddin. Ehdəs ediblər fiddin. Dində yeni çıxan bir şeydir bu. Mən əhdətə fi əmrinə hədə mə leysə minhu fə huvə rəddun. Kim bizim dinimizə? Dində olmayan şey əlavə edərsə rədd olunur. Bizdə yoxdursa rədd olunur. Əsələn, rədd olunur. Bu hamısı bidətdir. Muhdəsət danısın. Bunlar hamısı boş şeylərdir orada, boş şeylər danısın yəni. Əsas, ona görə... Hə, çox sağ ol, qardaşım. Bunlar hamısı yekunlaşdırın. Bunlar hamısı, ona görə deyirəm ki, məsələ iki şey üzərində bina edilir də var. Elm, bu elm üzərində deyil. Bir də hava, nəfs. Bu hava üzərində bina edilən şeylərdir. Allah-u Teala dinləyənlər və baxanlar üçün faydalı etsin. Və sallallahu və səlləmə və barək.